Həftəlik bürclər, qoçlar, şirlər, oxatanlar od ünsürlərini 27 apreldən 4 maya doğru nələr gözləyir? Birinci qoçlardan başlayaq. Qoçlar bu həftə bir tərəfdən verilən qüvvə, maddisal, bir digər tərəfdən şəxsiyyətlə bağlı uçurumlarınız sizin stabiliyinizi pozacaq. Bəli, iki qapı olacaq və seçim sizin özünüzə aiddir. Qoçlar bu sizə tam ciddi şəkildə riayət etməz. Birinci formada belə deyim sizə, pul maddiyyatla bağlı elə bir dəngəni qurmalısınız ki, zaman keçdikcə istədiyiniz gücü, istədiyiniz pul maddiyyatla əlaqədar aktivləşməni edəcək bir qüvvədə olacaqsınız. Amma şəxsi həyatda baş verən parçalanmalar, şəxsi həyatda baş verən danışılmayan söz-söhbətlər və aranızda olan belə deyim də sevgi və istəklərin parçalanması ciddi bir şəkildə sizin öz gücünüzü, kişi və qadın güclərinizi tamamilə zəiflətmiş bir formada olacaq. Ümumi maddisal qüvvə bizdə bərpa olunmuş bir forma olacaq. Ətrafınızda olan insanlarla gedişatı düzəltməyə bacaracağız. İş olaraq, struktur olaraq stabil olacaq. Hər şey maddisal olaraq, dəyər olaraq güclənmiş bir formada olacaq. Amma özünüzdə o qədər yarımçılıq, özünüzdə o qədər parçalanmış bir vəziyyət olacaq ki, yəni yığdığınız maddisal güclə qidalana bilməyəcəksiniz. Qane ola bilməyəcəyiniz bir vəziyyətin formasında olacaqsınız. Şəxsiyyətlə bağlı, ailə ilə, valideynlərlə əlaqədar özünüzü ifadə etməyiniz və mal mülklə əlaqədar olan parçalanmalarınız sizin həqiqi mənada həftənin sonlarına doğru yıpranmış, sönmüş bir vəziyyət əldə edə bilər. Bunu düzəltməz. Qoç bürcün qadınları ana olma, şəxsiyyətlə əlaqədar hamiləlik, bədən sağlığınız, əməliyyatlar, estetik nə bağlı, nə işləriniz varsa bu həftə uğurlu bir zamanda bunu edə bilərsiniz. 71%-ə qədər həftənizi uğurlu edəcəksiniz. Amma şirlərə gələndə şirlər bu həftə sizə pul gələcək. Amma ətrafınızda bir oyun baş verir. Bu oyunu özünüz çəkməlisiniz, bu oyunu özünüz bilməlisiniz. Çünki bəzi insanların bu həftə simalarını görəcəksiniz. Bəzi insanların bu həftə sizə qarşı məqsədləri, niyyətləri nədir? Hamısını mükəmməl şəkildə biləcəksiniz və maskaların çıxacağı bir zamandır şirlər. Və bu həftə bacardığınız qədər konkret olaraq istəklərinizi bildirirsiniz. Mənim istəyim budur, mənim düşüncəm budur, mən bunu istəyirəm. Öz istəkləriniz, öz düşüncələrinizə doğru hər şeyi mükəmməl şəkildə edə bilərsiniz. Bu həftə biraz uzaqlaşmağınız, şəhər olaraq, mühit olaraq, yer olaraq özünüzü dəyişib yeni tanışlıqlar, yeni bir başlanğıclar edə bilərsiniz həyatınızda. Bəli, ailə və şəxsiyyətlə əlaqədar olaraq məsafəniz çoxdur. Bunları düzəltməlisiniz, övladınızla, valideynlərinizlə əlaqədar danışıqlarda biraz sərt, itici danışıqlar var. Biraz dilimizi şirin etməli, bunlara fikir verməli. Ümumi olaraq stabilliyi quracaqsınız, tələskənliyi çoxdur. Hara tələsiri bilmirəm, onu biraz düzəltmək lazımdır. Ümumi dəyərləndirsək 79-82%-ə qədər həftənizi uğurlu edə bilərsiniz. Sadəcə bilmirəm, tək mən şir olaraq elədir, yoxsa ümumi şirlərdə küylər, qulaq ağrılarında küylər, bir balaca belə deyim də vaspaleniya sistemində soyuq dəymə və boğaz sistemimizdə də narahatçılıqlar ola bilər. Bunu düzəltməlisiniz. Oxatanlara gələndə oxatanlar boşluqdan gücə doğru qalxırsınız. Bu həftənin uğurlarından biri sizsiz oxatanlar, yəni şansınız var, istəklər var, istədiyinizi əldə edəcəksiniz, maddisal qüvvənizi bərpa edəcəksiniz, zamanın dəngəsini mükəmməl şəkildə özünüz əldə edib özünüzü gücləndirməyə bacaracaqsınız. Amma başqa bir məqam var, ən çox da oxatan kişilərinə aiddir. Bu həftə belə deyim də lider sizsiz, oyunun qaydalarını siz qoyacaqsınız, hər şeyi planlı, hər kişiyə məhkəmə, hər şey ədalətli şəkildə etməlisiniz. Dövlətlə, rəsmiyyətlə əlaqədar nə işləriniz varsa, hamısını mükəmməl şəkildə həll edib çatdıra biləcəksiniz. Və bu həftə ümumi olaraq insanlara sizə həsəd aparacaq və sizdən güc alacağı, sizə güvənəcəyi bir həftədə olacaqsınız. Uğurlu bir həftədir. Boşluqları tamamilə hamısını dolduracağınız və zamanında hər şey yerinə yetirəcəyiniz həftədir. Həftənizi 86%-ə qədər, 88%-ə qədər uğurlu edə bilərsiniz oxatanlar. Mükəmməl bir zamandır. Sadəcə xoşuma gəlmədi. Qarın boşluğunda mədə bağırsaq sistemimizdə çanağa doğru olan yerlərdə bəzi sinirsel ağrılar və mədə bağırsağımızın narahatçılıqları ola bilər. Qidalarımıza bir balaca fikir verməyə oxatanlar daha yaxşıdır.